Meksikadan başlayır. Ekrana yaxın əyləşin. Növbədə qonaq rubrikamızdır. İdman gimnastikadan başlayır verilişinin bu dəfəki qonağı ölkəmizin Bolqarıstandakı səfiri Nərgiz Qurbanovadır. İdman gimnastikadan başlayır verilişinin qonağı ölkəmizin Bolqarıstandakı fövqəladə və səlahiyyətli səfiri Nərgiz Qurbanova oldu. Milli gimnastika arenasına gələn qonağımız gimnastların hazırlığını izlədi. Özüm idmanla məşğul olmasam da, amma çox maraqlı gəlir mənə, hər zaman da olub. Çox zərif idman növüdür, xüsusən də ki, xanımların iştirakı ilə olan bir idman növünü çox bəyənirəm və zamanım olanda təbii ki, izləyirəm və beynəlxalq yarışmalardan da reportajlara çox böyük həvəslə baxıram. Vaxt olduqca gimnastika yarışlarını izlədiyini söyləyən səfir daha çox bədii gimnastika ilə maraqlandığını bildirdi. Təbii ki, bədii gimnastika, çünki xanımların və ümumiyyətlə idmançıların peşəkarlığı ilə yanaşı xüsusi bir zəriflik var bu idman növündə. Mühtəşəm bir estetika var, xoreografiya var, musiqi müşahidə olduğu üçün çox maraqlı gəlir mənə. Və o əslində sənət növü kimi, mən onun sənət növü kimi qəbul edirəm. Gimnastlara yaradılan şəraitlə tanış olan Nərgiz Qurbanova təəssüratlarını bizimlə bölüşdü. Birinci vitse-prezident Mehriban xanımın səhləri nəticəsində bu idman növü artıq Azərbaycanın xüsusi ənənəvi bir məktəbinə çevrilib və çox böyük qürurla biz Azərbaycan səfirləri olaraq xaricdə bunu təbliğ edirik. Ona görə də yalnız sevindirici haldır. Bugün burada da tanış oldum bizim gənc xanımlarımızla, onlar üçün yaradılmış şəraitlə, bu möhtəşəm gözəl bir binayla. Səfirlik olaraq hər zaman biz uğurları, Azərbaycan idmançılarının uğurlarını çox böyük həvəslə seyr edirik. İdman gimnastikadan başlayır.